Sabiq baş nazir Surət Hüseynov İstanbulda müalicə olunduğu xəstəxanada vəfat edib, bu barədə APA-ya yaxınları bildirib. Əldə olunan məlumata əsasən uzun sürən xəstəlikdən sonra mərhumun mədəsində deşilmə yaranıb və bu səbəbdən başlanan qanaxma nəticəsində o həyatını itirib. Xatırladaq ki, bugün 64 yaşlı Surət Hüseynovun ölüm xəbəri yayılıb. Onun İstanbuldan Moldovaya gedərkən səhhətindəki problemlə bağlı vəziyyəti pisləşib. Qeyd edək ki, Surət Hüseynov 1959-cu ildə Gəncə şəhərində anadan olmuşdu. Allah rəhmət eləsin.